Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Eseri xalq artisti, müğənni bəstəkar Rinat İbrahimov vəfat edib. Axşam Az Rus mətbuatına istinadən xəbər verir ki, bu barədə 75 yaşlı sənətçinin qızı məlumat yayıb. O bildirib ki, atası Moskvadakı evində ürək tutmasından dünyasını dəyişib. Qeyd edək ki, 1947-ci il noyabrın 20-sində Lvovda anadan olan Rinat İbrahimovun ən çox sevilən kompozisiyaları Qoca Ağcaqayın Qadınlara Gül Verin, Mənə Musiqini Qaytar Valsın melodiyasıdır. O, uzun illər Rinat İbrahimov adına Mahnı Teatrının bədii rəhbəri olub.